Salam, mənalı müəllimə. Sizimlə təbiət fənnini 6-cı sinif, 6-cı bölmənin ümumiş tapşırıqlarının izahını paylaşacağam. Baxaq izaha. Deməli, 1. Uyğunluğu müəyyən edin. Birdə verilmişdir: xörək duzunsu, 2. neft və su, 3. qum və su və bizimlə uyğunluğu soruşur. Baxırıq, A qabında verilən su və suyun dibində çökmüntü vardır. Deməli, bu qum və su nun qarışığıdır. Şi qum suyun dibinə çökmüşdür. B-də baxırıq. E, suyun üzərində maddə yığılmışdır. Yəni bu maddənin sıxlığı suyun sıxlığından daha azdır. Deməli bu neft və sudur. Üçüncü qabda isə e, biz e, bələdətə gözlə heç bir orada qarışığın olduğunu görmürük. Demək ki bu maddə suda tamamilə həll olaraq homojen qarışıq və ya bir cinsli qarışıq əmələ gətirmişdir ki Bu daxilə körək duzu və sudur. Daha sonra baxırıq, 2 nömrəli tapşırıq. Maddənin 1 miqdarı süzgəc kağızına əlavə olunur və süzgəc kağızının aşağı hissəsi suya daxil edilir. Bir müddətdən sonra süzgəc kağızı ıslansa da heç bir başqa rəng müşahidə olunmur. Sizcə nə üçün başqa heç bir rəng əmələ gəlmədi? Çünki əbədi biz sücüyə çağızın üzərinə fərqli rəngli hər hansı bir hemdə maddə lavəltməli idi ki, qabdaçı maddə süzgəc kağızını islatdıqda orada rəng əmələ gəlsin. Bu üsuldə süzgəc kağızında xətt çəkmək üçün qara qələmdən istifadə edilir. Əgər qara qələm dəyil qələmlə xətt çəkilsəydi nə baş verərdi? Fikrinizi əsaslandırın. Əgər ə, qələmlə xətt çəkilsəydi, məsələn, qırmızı qələm, göy qələm və s. bu zaman maddə həmin o süzgəc kağızını islatdıqda qələmin boyası yayılardı yəni biz artıq orada yayılmanı müşahidə edə bilərdi. Növbəti 3 hansı halda modellərə uyğun anlayışlar doğru verilmişdir? Fikrinizi əsaslandırın. Deməli A-da verilmişdir qarışıq. Biz A-ya baxırıq ki, A-da bir tip maddə birləşmə görsənir və bu birləşmə içə müxtəlif atomdan tərk olmuşdu. Yəni bu qarışıq deyil, bu saf maddədir. B-yə baxırıq, element verilmişdir. Bəli, əgər biz hər hansı bir ola bilər ki, atomlar tək-tək olsun və ya 2 və ya daha çox atom, yəni eyni növ, amma 2 və ya daha çox atom birləşərək bir maddənə müraciət edirsə, buna biz element deyildik, yəni B elementdir. İndi doğrudur. C-də verilmişdir bizə qarışıq. Baxırıq, burada bizim üçün 2 tip maddə verilmişdir. Yəni birində, yəni molekul verilmişdir. Birində bax gördüyümüz bu 2 müxtəlif növ atom, 3 ədad atomdan atomu birləşməsə nə mərcələn bir maddə verilmişsə, birində isə tək-tək atomlar verilmişdi. Deməli bu həqiqətən də qarışıqdır, doğrudur. Və D-də bizə verir. Birləşmə, bu da birləşmə deyil. Bu da elementdir. Niyə? Çünki demişdik ki, birləşmədə ən azı, yəni 2 və ya hələ da daha çox növ atom olmalıdır. Burda isə hamısı eyni növ atom olduğu üçün bu ə, deməli birləşmə deyil elemtdir. Daha sonra ə, baxırıq 4-ə. 4-ə baxırıq. Qabda olan şaffaf mayeni buxarlandırdıqda qabın dibində ağ rəngli bərk maddələr göründü. Şaffaf maye saf maddədir yoxsa qarışıqdır? Şaffaf maye qarışıqdır. Əgər maddə buxarlanır və dibində hər hansı bir çökməlti qalırsa, demək ki bu qarışıqdır. B şəffaf maye, homojen yoxsa heterojen qarışıqdır? Təbii ki, bu homojen qarışıqdır, çünki A-da görsənir və yaxud elə elə B variantında cümlənin əvvəlində də bizə deyir şəffaf maye. Yəni atıq şəffaf deyilsə, deməli biz o mayenin tərkibindəki qarışan hissəcikləri adi gözlə görə bilmirik, demək ki bu homojen qarışıqdır və C alınmış ağ rəngli bərk maddəni həll etmək üçün nə edərdiniz? Bu sadəcə üzərinə su əlavə edərdiniz və yağdı biraz qarışdırardınız və yağdı biraz temperatur artırırdınız çünki maddələrin ə, temperatur artdıqca həll olma qabiliyyəti artır əksər maddələrin vəsə yani bu üsullardan istifadə edərək bərk maddəni yenidən həll edə bilərsiniz. Baxırıq 5. Modellərdən istifadə edərək suallara cavab verin. Hansı halda Saf maddələr verilmişdir. Baxaq görə saf maddələr hansıdır? Saf maddələr dedik ki, eyni növ molekullardan təşkil olunmalıdır. Bir də baxırıq, biri də hamısı safdır, hamısı eyni növ molekuldan təşkil olunmuşdur. İçiyə baxırıq, 2 də yenə safdır, yəni hamısı eyni növ molekullardır. 3-də baxıram artıq mən 2 növ atomu görürəm və bunlar bir-biri ilə birləşməmirə gətirməyib deyə bu artıq qarışıqdır. 4-də yenə saf maddə verilmişdir çünki hamısı eynidir. 5-də baxıram yenə də saf maddə verilmişdir çünki burada da yenə 2 müxtəlif növ atom birləşib, amma bu birləşmələrin hamısı eynidir deyə, demək bu saf maddədir. 6 qarışıqdır çünki mən də də 3 müxtəlif molekulu görürəm. Yəni növ olaraq 3 növ müxtəlif molekuldur. 7-də yenə mən fərqliliği görürəm. Yəni həm burda birləşmə var, həm də tək bir atom formasında görəmsə, demə bu qarışıqdır. 8, yəni də qarışıqdır çünki burada e, yenə də 2 növ müxtəlif maddənin molekulları verilmişdir. B-yə baxıram. Hansı halda qarışıqlar verilmişdir? Qarışıqlara da yazacağı yer indi burda 3-ü, sonra yazırıq 6-nı, 7-ni və 8-i. Bunlar isə qarışıqlardır. Hansı halda eyni atomdan əmələ gəlmiş molekullar verilmişdir? 1. Bir, bir də eyni atomun əmələ gəlmiş molekullar verilmişdir. 2. İçidə molekul var, amma müxtəlif növ atomlardan əmələ gəlmişdir. Yəni bir dənə böyük, üç dənə balaca. Deməli burada müxtəlif növ atomlardır. 3.də burada heç bir molekul görmürük, hamsı tək-tək atomlardır. 4.də yenə biz tək-tək atomları görürük. Yəni eyni atomun əmrə gəlmiş molekul bizdən soruşur deyə biz 3 və 4-ü götürüb bilmərik. 5-də molekul görürük amma fərqli növ deməli atomlar da nəməcəlmişdir. Hansı halda eyni atomdan əmələ gəlmiş molekullar verilmişdir? Deyirsə mən burada altını da götürə bilərəm. Baxın, sırf bu molekula görə, yəni hamısı olmasa da, nəticədə burada yenə də bir dənədə molekulumuz eyni növtondan əmələ gəlmişdir. Yəni, Deyə bilisə ki, hansı halda yalnızca eyni atomdan əmələ gələn molekullar, onda mən yalnızca birini götürəcəm. Amma yalnızca eyni eyni növ atomun əmrə gəlmiş demir. Nəticədə yenə deyirəm, bax bu 6-da da bu molekulumuz eyni növ atomla demərlə cəlmişdir. Ona görə mən bura 6-nı da yazacam. Yəni sırf niyə yazmağımın da səbəbini sizəcün izah etdim. Hansı halda yalnız kimyəvi birləşmə verilmişdir? Birləşmə. A, deməli 1 bir, birləşmə deyil, 1 bir elementdir. Eyni növ atomlardan təşkil olunduğuna görə içi birləşmədir kimyəvi birləşmə verilmişdir deməyəcəm. 2. 3 birləşmə deyil, çünki bu qarışıqdır. Burada biz bələdiyyə atomların bir-birinə birləşməsini görmürük. Sərbəst halda yerləşir müxtəlif də atomlar. 4 saf maddədir, birləşmə deyil, elementdir. Yəni burada eyni növ atomlar sərbəst yerləşir. 5 bəli, 5 kimyəvi birləşmə deyil. Yəni hətta bizə soruşur. Baxırsınız, burada yazır yalnız kimyəvi birləşmə verilmişdir. Ona görə mən 5-i də götürəcəm. Sonra burada mən artıq 6-nı götürə bilməyəcəm. Niyə? Çünki bax yenə deyirəm, burada deyil bizə hansısa da yalnız kimyəvi birləşmə verilmişdir. 6 kimyəvi birləşmə deyil. 6 elementdir. Ona görə mən 6-nı götürə bilməyəcəm. 7-də götürə bilməyəcəm çünki 7-də borşada görsənən tək-tək atomlar var, o da birləşmə deyil. Çünki bizdən yalnız kimyəvi birləşmələri soruşur. Bəli, 8-də isə götürə biləcəm çünki 8-də iki müxtəlif növ kimyəvi birləşmə verilmişdir. Yə, hansı halda elementlər verilmişdir? Elementə götürəcəm 1, çünki eyni vatomlardan təşkil olunmuşdur. Götürəcəm 4, çünki yerə dedim eyni vatomlardan təşkil olunmuşdur. Fəssalə. Hansı halda elementlər verilmişdir deyəndə, indi burada mən əslində ə, belə deyək, fərq 3də, artıq 3də, yəni belə deyək də, bir-birindən ayrı olsa belə, yenə də burada mən müxtəlif növatomları görürəm deyə yaza bilməyəcək. Yəni bu artıq element sayılmayacaq. Çünki orada müxtəlif, müxtəlif növ atom var. Belə 1 4. Hansı halda yalnız atomlardan əmələ gəlmiş qarışıqlar verilmişdir? Burda cavab 3 olacaq. Çünki ə 1 qarışıqdır, 2 qarışıqdır, 3 qarışıqdır. Burada burada yalnız atomlar var. 4 qarışıq deyil, 5 qarışıq deyil, 6 qarışıqdır. Burada molekullar var. 7 qarışıqdır. Burada həm atom, həm molekul var. 8 də kim molekullardan ibarət olan qarışıqdır. Amma bizə deyilir ki, yalnız atomlardan əmələ gəlmiş qarışıqlar verilmişdir. Ona görə də bura yazacam 3. Hansı halda element və birləşmədən əmələ gəlmiş qarışıqlar verilmişdir? Hansı halda element və birləşmədən əmələ gəlmiş qarışıqlar verilmişdir? <coughs> Deməli element və birləşmədən əmələ gəlmiş, burada da mən götürəcəyəm 7-ni. Baxaq görə başqa sualım varam. Hə, 6 da var. 6 və 7. Deməli 6 da bax bu aşağıda yenə qırmızı ilə dairəyə alıram. Bu elementdir. Bu isə kimyə birləşmədir. Yəni və nəticədə qarışıqdır. 7-də isə bax bu elementdir. Bu isə kimyə birləşmədir və ümumi götürdükdə içsinin qarışıqıdır. Hansı halda yalnız birləşmədən əmrə gəlmiş qarışıqlar verilmişdir? yalnızca birləşmə demirəcəlmiş qarşı bu da 8 olacaq çünki e, birləşmədir bu da birləşmədir və içivi ilə qarışmışdır demək qarışıqdır burada element var bu qarışıq deyil bu qarışıqdır hamsa amma e, belə deyək e, elementlərin qarışığıdır yəni e, nədir bu <coughs> birləşmə deyil hə belə bu da belə bunu da tamamladıq və silirəm. Davam edirik. Növbəti tapşırırıq. <laughs> A və B maddələrinin 100 millili suda həll olan kütləsini temperatordan asıllığı verilmişdir. Doğru ifadələri müəyyən edin. Baxaq. 20 C temperaturda baxırıq. Çöy xəttnəyimizə verilmişdir B maddəsi. B maddəsinin həll olması daha aşağıdır. A maddəsinin həll olması daha yuxarıdır. Daha sonra temperatur artdıqca hər ikisinin həll olmaq qabiliyyəti artır, amma B maddəsinin həll olmaq qabiliyyəti daha çox artır. Temperaturu yüksəltməsi A maddəsinə isə daha az təsir edir. İndi baxın. 1. A və B maddələrinin suda həll olması temperatur artdıqca artır. Bəli. Nəticədə hər ikisinin həll olma qabiliyyəti temperatur artdıqca artır. Amma B-nin həll olması daha çox artır. 2. 20°C-də B maddəsinin suda həll olması A maddəsindən çoxdur. Bax 20°C buradır. Burdan baxırıq. Göy xətt B-ni göstərir. B daha aşağıdadır, A daha yuxarıdadır. Demək ki B maddəsinin suda həll olması A maddəsindən çoxdur, yanlışdır. A maddəsinin həll olması daha çoxdur. 3-ə baxıram. 50 selsidə hər iki maddənin həll olması eynidir. Bəli, eyni nöqtədə kəsişirlərsə, demək ki, 50 selsidə hər ikisinin həll olması eynidir və 480 selsidə A maddəsinin suda həll olması B-dən B maddəsindən çoxdur. 80 selsidə A maddəsinin suda həll olması, baxıram 80 selsidə A maddəsi daha aşağıdadır, B maddəsi daha yuxarıdadır. Demək ki, B maddəsinin həll olması A maddəsindən daha çoxdur. Demək ki, bu variantımız da yanlıştır. İzə, bu qədər. Növbəti zəxərdən xəbərdar olmaq üçün kanala abunə olmağı, videonu bəyənməyi və bir görə şərh yazmağı unutmayın. Uğurlar.